Hər kəsə salam, Trigin Tosəptim kanalındasınız və Lazveli xilas eləməyə gəlmişik. Bəli. Deyəsiniz, niyə xəstə kimi görürəm? Bu missiyanı ikinci dəfə keçirəm. Düz bir saat keçməyə çalışmışam. Və yenidən missiyanı restart eləməli oldum. Deyəcəksiniz, niyə? Oyun bağa girmişdi, mənə prosta sonu vermirdi. Oyunun sonunu vermirdi. Maşın sürə-sürə qalmışdım. Xatırladım. Farahdı, kapitanın dostu. Salam, qoca kaftar. Sağ ol, sənə nə qarşısın? Dostlar üçün, yaxşı gəldin deyir. Dostlarsın, zordur. Dostlar üçün dəyər gəlməyə. Nəsə, gedək Lazveli xilas eləyik. Söhbət nədir? Mən qaz kimi vertolotun üstündən bir müddət hücum oynayacağım. Sonra düşəcəm. Düşəndən sonra da maşın sürməyə davam edəcəm. Davam edəndən sonra da orada bug var. Buga düşməsək, normal oyuna davam edəcək. Düşsək, yenə növbəti 40 dəqiqəni itirmiş olacağım. Bu qədər. Deməli, indi çoxlu maşınlar olacaq. Maşınları güllələyəcəyik. Daha doğrusu, maşındakı adamları. Faradır, bizim müttəfiqlərdir. Faranın ordusu, yəni, deyək. Farah, bu arada Fərahdır. Farah. Hı da var. Farah, Farah deyirlər bunlar. Farah, bildiyiniz maşın farası deyil. Farah. Bilmirəm, necə düz tələfiz olunur. Necə düz yazılır. Və görsünüz o pox rəngi maşınları. Qaz pox rəngi. Bax, onları güllələyirik. Bəyicə başladılar. Ayı masist yoxdur, məlum məsələ. Niyə yoxdur, bilmirəm. Var ya, çox cüzidir. Biz də hardcore oynayırıq. Biz hardcore sevirik axı. Ona görə ayı masistin parametrlərinə baxmamışam. Nə yazıb, nə yazmayıb. Əgər dəyişmək olursa ümumiyyətlə. Burası nə veribsə, ondan da gedirik. Gözdür. Həssaslığı azaltmaq olmur. Bir dənə gözlüyün. Həssaslığı artırmaq olur ya yox? Hə, olur. Azaltmaq istəyirəm. Yarıya qədər. Ha, qəşəng. Qəşəng. Baba, başqa söhbət. Bu işə biraz daha başqa söhbət. Dəyiş görüm görlələ. Bu işi biraz yaxşıdır. Bu işi nisbətən yaxşıdır. Bundan oynamaq olar. Yoxsa indiyənə qədər... Bu bir. Bu iki. Bu üç. Buna. Amıq. Gözdə hala. Bax, biləmə. Gürləni dəyiş. Ölmədi bu, yaxşı. Bu da getdi. Birdən tez bazar güllə götürək. Aha. Ha, bu bizimkidir, pardon. Amıq, gözdə amıq. O, nə oldu ala? Aha, bu belə, gözləyin. Ha. Gəlin həssaslığı orta eləyək. Bunu elədik. Aha, burada başqa nəsə var? Yox, bu lazım deyil. Kontrolə. Elə belə baxmaq istəyirəm. Auto aim, ya da doğrusu aim assistin parametrləri varmı? Hə, var, amma hə, var, görsünüz. Dəqiq Black Ops-dakı kimi. Black Ops-dakı kimi. Konsentrasiya, hə. Əslində, bunu seçməliyəm normaldır. Çünki alışmamışam kontrollerdə şey eləməyi, analoglarda presel eləməyi, mişləməyi. Dəqiqlik. Nəysə, saxlayaq. Standart saxlayaq. Həssaslığı əsas odur ki, azaltdıq bir əs. Buradan sonrası gəl bizim işimiz. Aha, bu amıqlar niyə ölmür? Niyə ölmür? Ay, yox! Yox! Bu, hə, burada düşürdü yaxı, indi yadıma düşdü.
siz bu səhnənin epikliyinə baxın. Həqiqətən epik səhnədir. Düz baxa-baxa vura bilmirəm. Bir də qaldı ki, bax burada bax belə vurmaq. Nəysə. Nə baş verir. Nəysə, qoydum da azından bir ikisini. Kiməsə qoydum. Qoydum ha. İndi bunlara qoymaq lazımdır. Bunları heç, bunları öz-özlərinə qoydular. Qas, nə tərsən deyir. Biraz məşğul olan kapitan. Oy, mənim əvəzimi patlatdılar. Oy, va, va, va. Bu da belə. Bu da belə. Nə, yox, Nikolay deyir, yox. Nə yox. Nəsə deyir, bunun üstündən deyir. Ox, nə qəşək. Davay, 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 indi azad ol. Azad oluruq, düşürük onun üstünə. Və bu missiyada burada çətin olan məqam məhz bu maşınların üstünə ölmədən çıxmaq. Məsəl üçün götür, getdik. Bu maşın sürətlidir. Ona görə bunu götürdüm. Məsələn, adamı vurmaq istədim. Oyun bitib eləyər. Bu oyunda oyunu uduzmağın hər missiyada 1500 dənə üsulu var. Yəni, Qrajdanskini vurdun, missiya batdı. Qrajdanskin xətrinə dəydin, missiya batdı. Nəyəsə düz eləmədin, missiya batdı. Bu silah bizdə nə gəzir, missiya batdı. Yəni, bu silah bizdə nə gəzir? Bu nə silahdır belə? Bu silah bizdə yox idi keçən oynayanda mən. Aha, yo, eləmə, rahat maşımı götürmüşəm, maşını zaten değişmək istəmirəm. Aha, Farahan deyir, əskərərdir də. Bunu nəzərdə tutmur da, məlum məsələ. Yo, biraz daha yaxşı oldu, həssaslığı azaltdım, biraz daha yaxşı oldu. Oy, içinə pox, elə şeyimi eləmək olar. Ha, biraz daha yaxşı oldu dəqiqlik deyim sizə. Auto aim-i qoşmadım, yəni yaxşılaşdırmadım. Klasik nəc, ayda. Qabaqda pulemyot. Gördüm, hiss elədim. Mən o maşını istəyirəm. O maşın zirəhlidir çünki. Ya! Gir maşın içinə. Kaskası getdi. Yine gözlerim. Aha, aya. Aha, indi qaldı. Bax, gördünüz. Yerləşdim, ama öldüm. İçindeki amıxı öldürmək lazımdır. Ondan sonra onun içine yerləşmək lazımdır. Başa düşdüm. Qabaqda pulemyot. Hə, pulemyotu bildim onu size. Gözü. O pulemyotu yaxından, uzaqdan vurmanın mənası yoxdur. Ölmür çünkü. Baba. Niye dəymir bak güllə? Öldü amıq. Hepsi öldü. Əmir verəndə ölür. İndi məqsəd burada belə eləməkdir. Çünki zirehli maşındır da. Baxma, bu daha çox güllə götürər. Ümid eləyirəm. Amma hiç oxşamır ha. Eyni poxtu. Bu belə, bu bir. Aha, yenə mən iki maşın arasını soxdular, deyən. Aha, Qrajdanski maşını gözlə. Bax, nə qardı, mən eləmədim. Canımın yarısı getdi, qəşəy, əla. Qrajdanski, yenə Qrajdanski, gözlə. Qabaqdakı amıxı partladım, o da baxsın. Bu da belə. İndi mənə təcili maşın lazımdır. Çünki canımın üstə biri qalıb. Daha güclü bir maşın lazımdır. Belə baxıram, canlara hansısa önəmi yoxdur. Hamısı eyni gedir can. Ya zirehli oldu, ya şey oldu. Eyni poxt hamısı. Aa, gördüğün deyir, yeni təkərlərə ehtiyacım var. Yəni maşına. Yeni təkərlərə. Neyse, bu sürətlidir. Gedim qabaqdakılara çatım. Lazım olsa götürərəm. Şimala gedirəm kanalın arxasına, başa düşdüyüm, davam elə sənin yanına gedirik. Gəl, Nick.
Nick, şey deyir ki, qabaqda avanpost var. Hə, görürəm deyir. Hə, nəysə sür deyir, içindən keç. Bacardığın qədər öldür. Bu 1, 2, 3, 4 nə qəşək getdi. Yağ kimi getdi hamısı. Yağ kimi getdi. Bu da elə bil əyilir, elə biləm ölüb, sən demə ölmür. Nəsə, oyunda çox mənasız həllər var, bilmirəm. Yəni, qəsdən eləyə bilər, yoxsa nədimi. Bunda çox mənasız məqamlar var. Məsəl üçün, maşına tam minməmiş, çöldəkən maşını yücə idarə edə bilirsən. Ya da ki, maşına minən kimi güllə avtomatik 30 olur. Mən heç dörd bucağı vurub yenidən doldurmasam maqazini, silah maqazini. Yenə də güllə dolur. Və burada axmaq yeridir. İlk dəfə bu minaların qabağına çıxan. Aa, mənim təkərim patlayıb ki. Mən deyirəm, mənim ya sağ aparır maşın. Sən demə patlayıb təkər. Deməli, söhbət nədir? Qabaqdakı amıxı görürsünüz. Düz ayağımızın altına mina ata bilir. Onu, vəsio. Onu patlatdıq. Amma, gözlə, gözlə, gözlə. Yo, yox! Bla. These are civilians, Nick. AQ will burn for this. Ah, necə nifrət edirəm burada bu qrajdanski maşınların çıxmağını. Ay bla, biz siz neçə dəfə ölmüşəm keçən missiyada buna görə. Bir dəfə minaya görə, bir dəfə minadan çəkil maşın qrajdanskin altına düş. Kamazın da yəni. Özümü la Prius hiss elədim. Ya bu nə deyil, bu Prius sürürəm. Amma buna. Baba buna. Bax gördünüz? Baba gördünüz? Oyun qəsdən məni şey nevrotik eləməyə hazırlaşır. Cəhd eləyir. Nevroz eləyəcək axırda məni. Əsəb xəstəsi eləyəcək. Bu amıqları öldürüm tez mina atanları. Gedim onun maşınını götürüm. Ay axmaq, köpək uşağını sürdüyü maşına. Ay bilə. Ay da əsəbdən gülürəm. Əsəbdən gülürəm. Ya eyni missiyanız düz 1 saatlı keçməyə çalışırsınızsa və həmin o missiyanı o missiyadakı baqa görə, yəni düzgün düzəldilməmiş oyuna görə keçə bilmirsinizsə, əsəb xəstəsi olarsınız konkret. Yəni biri var ki, özün bacarmırsan deyə keçə bilməyəsən. Onda əsəb olmağa adam əsəb olmur. Biri də var ki, ya oyunu konkret o qədər bağları var, o qədər səhv məqamları var ki. Mən yaxşısı odur ki, soxum içmə tez bazar onu öldürüm. Baba görürsüz tam minməmişəm, maşını yücə idarə edirəm. Bax bu burada biraz nəsə mitodur da, məntiqsiz gəlir, başa düşürsüz, məntiqsiz. Modern Warfare-dəki M hərfi orada məntiq deməkdir. Modern Warfare, W-də Ş. Məntiq Ş. Məntiq Ş. Və niyə belə ekran qırmızıdır kənarlar? Blok postu keçdik, nə deyir? Qaz, hə, kapitan. Nəsə güclü bir şey lazımdır sənə deyir. Aha, deyir, tullan yanımıza. Şo, qəşər, salam mələk. Granat atanı götür, hanı granat atan? Oh, bu nə dəyənə qışı sulat. Granat atan yoxdur, hanı. Hə, bu bunun belindəymiş, götür. Qəşəy! Əyləncə hə, kapitan? Nə baş verir? Hə, Lazara yaxın dururuq, taktikanı dəyişirik. Hə, taktika nədir? Onlar bizi təqib eləsinlər, biz onlar yox. Arxaya bax, Faradır. Fərrah da yəni. Bu arada adamların adlarına baxsan türklərdir deyəsən çoxsa. Kapitan, Alcatala qayıdır. Onlar bizə hat eləmək istəyir. Hə, pox illə.
Fara, ehtiyatlı ol. Fara getmiş daha. Fara maşın farası kimi zırılmışdır. Gözlər. Qəşşay, papadan ye. Yaz siftə. Bu da iki. Aa, burada bu bizimkilərdir. Hepsi bunlar bizimkilərdir. Bu da belə. Davay, davay, doldur gülləni. Gülləmiz limitlidir, inanmıram bu doldura. Çünki o doldursa mənasız olacaq oyun. Keçən o yoxlamamışdım aslında heç. Bu bir. Bu zirehli maşındır da. İndi bu, buna 3-4 dəfə vurmaq lazımdır. Aha. Qəşək. Buna çox güllə işlətdim, xoşuma gəlmədi. Onları dəymirəm. Başqa. Oha. Fara, geri qalma deyir. Nə qaydım? Hə, biz sənləyik. Ha, deyir gizlən. Nə ara gizlənim? Hələ siz də onu deyirdiniz, ha, deyilən gizlən. Kapitan Price onu deyir, ha, gizlən. Nick, maşın görürsünüz? Lightwell maşını. Hə, görürəm. Amma aranızda çox düşmən var. Biz onları həll edərik. İtirmə onu, Nick 6 yad boy. Ha, görsünüz, güllə götürmür. Güllə götürmür, dedim də. Qaz, maşın götür. Dən götürək, vuraq da maşın götürərəm. Sakini götürüm, qoy. Ox, çox, qəşək. Neysə, maşın götürməliyəm. Hə, götürdüm. Deməli, məndə keçən sessiyada deyim sizə, keçən oyunda. Bu hissədən sonraki hissə baqa düşmüşdü. Yəni, mən düz 20 dəqiqə eyni yeri kruq vurmuşam. Ümumilikdə 1 saat, 40 dəqiqə, 50 dəqiqə vaxtım gedib bir misiyaya. 20 dəqiqə eyni yerdə kruq vurmuşam. Və mən o kruq vurmağım heç ara aparmadı da yəni. Və həqiqdən oy, oy, cındır. Yaxşı eləmirsən, bax, düz eləmirsən, bax. Raket atan çıxmışsan, amıq. Maman öyrətməyib səni silahla olmaz işləmək. Oynamaq daha doğrusu. Özdə raket silahlarına, raket atanla. Pa! RPG ilə zadla oynayan çıxıb da bu. Deməli, burada nə gedir? Hə, bax, kontrol nöqtəsi. Burdan sonrası bug-dır. Burdan sonrası bug-dır. Ümid edirəm ki, missiyanı restart eləməyim o bug-ı düzələcək. Çünki çox böyük bir fiyasko olar və oyunu seriyanı ümumiyyətlə yarımçıq saxlamalı olacam onda. Çünki bütün oyunu təzdən sıfırdan keçmək kimi bir marağım yoxdur. Xeyir eləməz. Aha, aha, qəşək, qəşək, qəşək. Qəşək. Maşın yarı canı yoxdur. Əla. Gedək görə qabaq hansı maşını götürəndə ölürük. Aha. Aha, qabaqda raket atan. Öpürəm. Hiss elədim. Serjant deyir, onu qaldır da, take it down da. Yəni götürdü, öldürmək elə. Öldürdüm. Öldürmüşkən qobdan düz yola çıxaq, bu maşını da dəyişək. Bu da belə. Da gördünüz, maşına tam minməmişəm. Gücə sürə bilirəm. Məntiq. Gözlə. A, bunlar zirehlidir. Mən deyirəm, görmür. Bu amıq zirehlidir. Pox kimi çıxdı, gördünüz. Havada elə bil quş. Pırt elədi, sıçdı, pox kimi maşından çıxdı. Aa, drone kamikadze. Baba, burada donmuşdu, indi belə şey yox idi keçən bölümdə. Yəni keçən dəfə oynayanda. Dronlara bax. Aa! Bo! Nə pis şey də bu? Oha! Sən bıraxırsan dronları havaya, cındır. Kitaydan, AliExpress'dan bir-iki dənə dron zakaz edib, indi göy şeydir də bu, kamikadze dronları işlədəndir. Gedək, keçən dəfə yox idi burada, keçən dəfə amıqlar dron bıraxmırdılar, prosto sürürdülər. Belə çıxır ki, bug elə o məqamdaymış ki, onlar dron bıraxmalıymışlar, bıraxmadılar deyə bug-ı düşür. Və o trigger olmayıb da o event, davam eləmək eventi.
Lan texniki xətadır da. Yəni bir hadisəni o birisi hadisəyə bağlayıblar trigger, amma əks belə deyim, riskləri nəzərə almayıblar da, yəni. Qabaqda BTR. Ha, belə silahla BTR alınmayacaq şey eləmək. Aha, yaxınlaşanda deyir BTR-in üstünə çıxarsan, hə? Ha, qabaqda da BTR. Ha, oha! BTR yox idi keçən dəfə. Yox, yox, vəsə düzəldi. Oha, oha, oha! Ha, minalar zat da atır. Ay da, bu boxa düşdük ki biz. Hadi. Aha, yox! Oy, nə pisdəydi ala. Olmadı ki baba, yaxşı eləyirsiniz. Düz elə, yaxşı eləyirsiniz amma düz eləmirsiniz axı. BTR ilə zadla. Yaxşı ki bir nöqtəyə atır. Gözlə, gözlə, dönək sonra, dönək sonra, dönək sonra. Biraz sürət. Vay sənin ananı BTR. Fiyasko idi yani. Yaxşı. Birincisi maşını dəyişmək istəyirəm. Çünki bu daha sürətlidir. BTR-ə daha tez satmaq lazımdır burada. Belə başa düşürəm. Onsuz da maşınların canı hamısı eynidir demək olar ki. Bu arada bu da minusdur burada. Mənə elə gəlir ki canı hamısı eynidir. Yəni elə hiss elətdirir oyun. Bayaqdan yəni zirehli də, o birisinə də, hamısına minmişəm xeyri yoxdur. Demək olar ki eyni şeydir. O sözümü geri allam. Sözümü geri allam. Yox, fərqliymiş. Keçən dəfə belə deyildi. Keçən dəfə bir... Yox, yox, yox! O iş. Təkərlər getdi hamısı. Bu nə tər elədi bunu? Nə tər elədi bunu? Nəysə, gedək zirehli maşını götürək. O yaxşı idi. Ay, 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 ay! Nəysə, alınmadı deyəsən, ha? Ya alını gözü gör, ay da orada saxladı, içinə pox. Nəysə, bu bir dənə bizə dəyirsə pis olacaq. Ya da minaya düşsək. Canımız yoxdur, alternativ maşın da yoxdur. Yox, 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 yox. Aha. Gördünüz, pis oldu, bəli, çox pis oldu. Vəziyyət çox pisdir. Vəziyyət pisdir. Qıldayıq. Qıldayıq. Abı çöndü, qəşək. Yox! Alınmadı, çox çətindir. BTR-ə dəyirsən partlayır. Çox yaxın tutmaq da olmur, yəni ona görə. Necə eləyək, gözlə görün. Gedək də bundan üstündə məşğul edək birinci. İminlə o kvadrat işarəsi çıxmalıdır. O çıxmasa, çıxmaq olmur maşın üstündə. Belə bir minus da var. Minalar yenə dırıqladı BTR. Mən biləm BTR mina dırıqlamamalıdır. Oy, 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 təkərə dəydi, qəşəng. İki təkərim boşdur. Səsdən elə başa düşürüm. Həm də görüntüdən. Ay, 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 o qəşəng. Qəşəng, əla. Əslində, siz sağa-sola eləməsəydim də yenə də. Nəysə də çatdım, yaxın, yaxındayım, yaxındayım. Mən ağarım, görsən kritik zərbələr deyir. Hə, bunu harasın? Sonra, gir çəri deyir. Aha. Ha, yox, qumbar atdırıq içində. Bəs burdan sonra ara gedəcəyəm axı.
Aha, tullandıq. Süramıq. Qəşəy, əla, epik. Kapitan, sərhədə yaxınlaşırıq. Başa düşdüm, Nikolay bloklu onları vertolyotla. Bəli, kapitan. Neyse, bu dəfə daha tez qutardı. Bu dəfə misiyanı 25 dəqiqə qutarırıq. Diqqətli, qabaqda Lezvelna Nikolay var. Bu fərraqdır bizimkidir. Solaqlar bir dənə qıranmadılar da buradakılara. Buna bak, orduları zar da var ya buna. Sən ara əl eləyirsən amıx. Vso qutardı, vso var kimsə, artıran var. Gülləliklər arasa. Başa düşə bilmirəm hara. Bunu gördüm bu heç. Ha, bunlar tozun içində gizlənib, amıqlar. Salam mələk. Oş, oş. Oş, oş, oy, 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 oy. Bu mənim səhvim idi. Bu təmiz mənim səhvim idi. Oyunu burada günahlandırmağın mənası yoxdur. Nə də ki, çolaqlığımı. Konkret belə baxıram mal kimi, dub kimi. Düz adamın ağzının içinə girdim, rəqiblərin yəni. Halbuki lazım deyil elə eləmək. Mən elə bildim, fiso qutarır ondan da rəqib. Sən demə, burada bu amıqlar gəlir, özü drabaşlarla. Drabaşla amıq gəlmək çox pis şeydir. Bak görürsün, adamın ağzının içinə gəlir. Bir dənə qoyur, fiso, bütün dişlərin yox olur. Dişlərinlə də bərabər başının yarısı. Sonra başqa. Görmürəm, ev tozdan. Burada kimsə kötəşini görürəm. Ha, zirəhli amıq. Kötəş demiş, kəlləymiş. Ha, vso, mən ora getməliyəm. Ha, təbii ki mən, təbii ki mən. Gedirik ki, çərdə Lace Wilden hədə ölüb. Qatığı çıxıb beyninin. O, qəşəyə yox ölməyir. Özü şəxsən boğacaq. Slahat, Lace geri. Yox, o mənimdir. Öldürdü. Yoxla. Mənim videomu paylaşdın deyə çəkib ona görə. Öldürdüm səni üzərlərimi. Hər şey sakit, sakit, hər şey bitdi. Ailə görüşü, zor. Fara. Yaxşı dalaşsız Lazol. Siz də. Hamınız. Biz hala mazaradayıq. Biz buradan tez, təcili, giz, təhlükəsiz yerə getməliyik. Kapitan düz deyir. Mən sizi o tərəfdə aparacam borçum. Qəşəy, epik, Lezvelı xilas elədi öz gücümüzə. Öz gücümüzə xilas elədik. Farah, sağ ol. Boş şeydir. Biz sənə borçluyuq. Yox, hesablaşdıq. Hamınıza uğurlar. Görüşərik, kapitan. Davay, atlara minin getdik. Kate, bağışda mən. John, sus. Yaxşılıqdır. Sakitçilikdir. Bizim daha ciddi problemlərimiz var. İspaniyada... Aha. Raketlərdə... Qasandan başqa. Söhbət nədir? Xüsusi raket idarə sistemləri var idi İspaniyada və raketlərin üstündədirlər. Qasandan başqa deyə bircə nəfər bilirdi onun yerini. Aha, Las Almas'ın ən böyük adamları orada olacaq. Bəziləri dəvətlə, digərləri çağırışla. Hə. Və məsələ nədir? Nosotros. Nosotros nə dələr? Las Almas yanır və onlar istəyirlər bilmək ki, kim bunu yandırıb. Sin nombre orada da olacaq. Qarantiya yoxdur, amma başqa şansımız yoxdur. Ha, risk eləyək. Mənim kölgələrim bütün ölkəni tutar. Yox, heç istəmir elə, elə lazımdır. Sin nombre bizə sağ-salamat lazımdır. Onda biz onu çıxardarıq oradan, deyir. Necə? Təklif eləyərik ona.
məlumatlar. Bilmək istəyir kimik, olsun verək. Şəxsən. Gedək ora, bossa tapaq və salın. Mən gedəcəm. Ora getsən səni məhv eləyərlər də bilirsən. Həmən risk eləyəcəm. Bizə raketlər tapmaq lazımdır, gəlin tapaq. Ryan Reynolds oxşuyur biraz. Sizin nombraya hər şey danışmağa təklif eləyəcəm. Və əgər oradadsa hücum eləyərsiniz. Sağ qulaqlar və gözlər lazımdır mən səndən. Mən sizi qoruyacağım Ghost deyir. Vertolyot da yaxında olacaq. Başa düşdür. Qəbul. Və sübut kimi? Bunu ona göstər. Qəşək. Nəsə olsa çağır. Yaxşı, davay azaraşın gedək. Ghost'la verəsiz oynamağa yox. Elsin nombre. Sin nombre adsız deməkdir, yadınızdadır demişdilər. Kölgələr yerində. Qəşək, başa düşdüm. Hər şey hazırdır. Aha, otaq görürəm. Hazır. Aha, iki nəfər orada silahlı, giriş qapısında. Alejandro, nə tərsən? Un vaquero, nə un vaquero nə deməkdir, içərdə. Necə elədin onu, o, sirdi, ermano. Soap'u görürüm. Əsas məsələ, ayda ayağını qırdılar az qalsın. Onu görürlər, hə görürlər. İndi hə. Aha. Cins şalvarda getmişik özdə. Aha. Onu içəri aparırlar. O, deyir, cəsarətlidir. Ümid edirəm sağ qalar, Alejandro deyir. Hermano, Alejandro, necə? Sonra qulaq as. Bax, onlara olduğu kimi hər şey denən. Yalan danışma, suallara cavab ver, yoxsa səni öldürəcəklər. Hər şey deyim onlara. Hər şey. Meksikanski Spetsnaz, Amerikan Şəbəka, Shadow Company, Philip Grace, bütün həqiqəti. Sən də adını? Diego, bu odur. Hə, senyor. Adın var sənin. Mənim adım Soap'dur. Bu nə axmaq addı deyir, Soap. Gedək. Mən Elsin nombre lazımdır. O, ona boss lazımdır deyir. Sən sağsan, çünki nəsə bilirsən ona görə. Özünü yaxşı apar, Guero, yoxsa sənin... Sənin başının, o saçını sənin skalpelindən qopardacam. Skalpel şeydir də baş dərisi. Bu mənim evimdir. Və desəm, mən deməmiş, deməkdir ki, sən bossu görməyəsən. Sus, səndən işin sual verməmişdir. Sual verməmiş sənə kimsə. Ən əsas da həqiqəti denən. Çünki yalan desən, itlərə yem olasın. Əz, yaxşı, boş-boş danışma. Nə var sənə amıq? Mən çoxdan yatmırdım. Boss narkotiklər qadağın edir, Diego. Mən atsa biraz özümə gəlmək istəyirdim və... De, gəldim mi amıq? Əmirləri yerinə yetir, amıq. Ağırı sənin beynini yerinə oturtacaq. Davay, indi işləməyə. Narkotik istifadə edirdi. Las Armas müharibədə. Və qazanmaq üçün... Əmirə qulaq as, tabi ol. Belə də sağ qaldıq deyir. Və ona görə də boss bugün buradadır. Elsin nombre burada aşağıdadır. Yox. Amma sin nombrenin şəxsi Sinkariyası. Sinkari kimdir ola? Köməkçisi. Valeriya, bir nəfər də. Gringo. Otur, Valeriya. Oo, nə qəşəkdir Valeriya. Oo. Oo. Spasiba. Bo. Bo, bizim fransız dili müəlliməsini oxşuyursan, zamanlığına. Nə deyirlər, son elə, Guero. Bu kimdir? Onun adı Soap'dır, özü gəldi. Soap, məzələnsədən. Soap sabun deməkdir. Və onu bıraxdınız, başınız xarabdır. O dedi ki, nəsə bilir. Biz onu tanımırıq. Amma bu xiyar sənə görə bizim üzlərimizi gördü. Valeriya, bizə məlumat lazımdır. O faydalı olacaq bizə.
Ümid edirəm, yoxsa çünki olmasa onun ölümündən sonra sən növbət olasın. Oo, qəşəng. Bu amıq kimdir mənə əsəb-əsəb baxır? Çün qalığına mı? Ha, Ninios. Ninios nədir? Her şey asandır. Mənim sualıma həqiqətlə cavab verəsin. Mənə yalan demə. Bu yaxınlarda biz öz yaxın dostumuzu ağac dağlarda qoruyurduq. Bizə kim hücum elədi? Orada xaos idi, mən görməmişdim. Daha detallı Gringo üçün. Mənə elə gəlir ki, bu konkurentlər idi. Rəqiblər. Yaxşı, sən növbən, Blanquito. Kim hücum eləmiş, kim hücum eləmişdi bizə? Meksikanlı spetsnaz. O kartel deyildi, o Meksikanlı spetsnaz idi. Biz meyitləri tapdıq. Fuerza Suspelius, nə? Hə, de görüm. Yadeli niyə Meksikan spetsnaz haqqında bilirsən, yox? Ola bilər oradaydı. Sən oradaydın, amıq. Ola bilər o da oradaydı. Hə, başım, yadelilər Meksikanlı spetsnaza kömək edirdi. Kimlərdi onlar? Biz onların səslərini işitirdik başqa dillərdə. Başqa dildə. Orada Gringo var idi onun kimi. Amerikan ÇVK Shadow Company. Shadow Company haqqında. Aha. Los Vaqueros şeylərlə işləyirmişdir. Kiralıq qatillərlə, ay siz amıqlar. Görsən, mən düz deyirdim. Orada Gringolar var idi. Deyə görüm Shadow Company. Shadow Company'nin var olduğunu sübut elə. Necə sübut edeyim? Və sən? Sübutların var? Göstər şeyi. Mənim cibimə bax deyir. O Shadow'un verdiyi, kölgə birin verdiyi şeyi verir, Znaçoku. O nədir deyir? Simbolika Shadow Company simbolikası. Fakt. Vurub öldürəcək və onu. Nə qışı qızda? Shadow Company'nin başı kimdir? Adı ver. Philip Graves. Philip Graves. Philip Graves. Bizə dedi həqiqəti denən biz həqiqəti deyirik. Haa, Phil Graves. Phil... Zibil. Zibil yoxu, Phil Qəbir. O Graves. O nə istəyir? Aa, Graves soyadı qəbirlər deməkdir. Graves. Sözün əsil mənasında başdaşları qəbir... Yox, başdaşları yox, qəbir deməkdir. O nə istəyir? Elisin nombre. Ay, səhv seçdim. Onun hədəfi sizin bossunuzdur, Elisin nombre. Səhv dedim. Ona inanmaq olmaz. Deyirəm axı. Sağ, çivə, sən bizə heç nə demədin. Yo, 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 bunu eləmə. Xayiş elə, xayiş, mən istəmirəm. Bunu öldürmək vaxtıdır, deyir. Ox, biz də öldürəcək. Səhv dedilə bilir, hə? Yaxşı, pistol. Afərin. Hətta afərin. Daha iş başına. Yuxarı gedək. Azad elədilər bizi, bunları da öldürdülər. Hə, gəl, Guero, gəl. Bundan xoşuna gəldi, ya, gedək. Hə, bil, yəni, bu son deyil. Sizin nombrə sonra həll eləyəcək, qərar verəcək. Siz də yaxşı işləyin, amıqlar. Vamos. Vamos, qabağa get deməkdir bu tərəfə. Nəm nə dildə danışsan, amıq. Ox, sağ ol. Penthouse. Los Vaqueroslar nətə şustrı deyir. Sin nombre ilə bir yerdə penthouse olacaq. Sin nombre nə vaxt görəcəksən? Valeria səni, bossun yanına gedəcək özü. Sən qalanlarını gözlə. Mənə elə gəl ki, Sin nombre çox yaxında səndən danışmaq istəyəcək. Burada gözləyəcəksən, soğub. Mən ofrenda da olacaq, mənə narahat eləməyin. Yaxşı, senyor. Si, senyor deyən deyəsən Alejandrodur. Bu kim dala? Sən sağsan.
Ha, sənsən? Dostum. Elsin nombra penthouse-da 3-cü mərtəbədə. Bizə keçid lazımdır. O Diego da var. Al bunu. O bizə bıçaq verdi, qəşəng. Bu ala. O nədir? Kartellə gizlədilər öz işlərini. Eşidirsən deyir, eşidirəm. Söz çıxaq deyir. Ghost, biz içərdəyik. Ghost deyir da Ghost. Səndə nə var deyir. Elsin nombra penthouse-da 3-cü mərtəbə. Ən tez liftdə. Amma bizə Diego'nun propusku lazımdır. Diego oradadır. Offlanda 2-ci mərtəbə. Nəsə görsən də içən antı. I'm headed upstairs either way. Cuidado, hermano. Guards find you up there or in the garage. They'll shoot on sight. What's in the garage? No idea. Garajda nə var, mən bilmirəm. Diego üçün nəsə önəmli. Elson Brown'u tap və hədəfi, tapşırığı yerinə yetir və salam. Elson Brown'u öldürməməliyik, mən bilən. Aha, ikinci mərtəbədən deyil, Elson Brown'dan propusku götür. Və ya qırşıya yol tap. Nə qarmaq lazımdır? Baş açamıram. Heç bir fikrim yoxdur. Nə eləməliyim burada? Bu Alejandro, bunu bildik. Axrana. Aha, qəribədir. İkinci mərtəbəyə çıxmalıyıq. Nəsə düz getmədə. Nəsə düz getməyəndə prosta gir hamama saunaya. Yedə ki tualetə, ox. Öldürün bir dənə məni, nəsə düzgün getmədi. Çünki. Nəsə düzgün getmədi çünki. Ya da belə eləyək, heç bir şey. Aa, bıy, nəsə Grajdanski də var imiş orada. Demir, nə ayrıla? Kırşıya yol tap. Kırşıya yol tap, başqa iş nə demir? Kırşıya yol tap. Aha, nəsə burdan yer var göstərir. Nə yeri göstərir? Kırşıya çıxış yoxdur axı burdan. Alejandro, paparazzi mənə deyəndə nə eləmək olar? Nəysə, bu belə. Silahı götürdüm. Ehtiyatlı ol, Erman. Səs-küş eləsən, bütün hər şey poxu çıxacaq. Qəşək, açmaq olmur. Qəşək, bunu açmaq olmur. Sonra bəs. Ha, gizlin zona, qadağan olmuş zonada, yaxşı. Aha, buna bax, hamı, kartellə işləyənlər buna bax. Orduda, nə bilim, karteldən, hər yerdən, dayanın, gözü yorum, nə tər eləyək. Açar da yoxdur, nə ayrım, burdan sonra konkret bizə bir şeydir demir. Demir, ora get, bura get. Deyir, ya kırşıya yol tap,
Ya da ki ikinci mərtəbədən props al Diego'dan. İkinci mərtəbədən. Neyse, gedək props qalıq Diego'dan. Buraya yine icazə yoxdur. Gidək liftə gözlə görüm. Buna maskalarına zada bak. Fantomasın maskası kimi. Ay yo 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 yo. Lifti aç salır. Needs a key card. Aa, kart lazımdı. Kırşaya yol. Kırşaya yol o tərəfdən yoxdur. Alejandro da kömək eləmir amıq. Burada da axıran. Qara maskalılar axıranadır. Ha, or olmaz. Yaxşı. Ha, de görüm. Hesab nömrəsi. Bu gecə. Kırşay yol bəlkə burdandı. Ha, qadağan olmuş yerdəsən. Ehtiyatlı ol deyir. İkinci mərtəbədəyəm. Diego Frenda da da hardasa bu küçə bu mərtəbədə. Bu kimsə sumkası. Kimsə otağı. Vannada lüt heç kim yoxdur. Ümid eləmişdim ona. Görürəm səni Johnny. About Diego's key card. Your call. Found a throwing knife. Bıçak tapdım. Qəşək. Burada deyil setka var. İkinci mərtəbəyə çıxa bilərsən. Bunda mən təbii ki çətin yol seçirəm. Diego'nun propuskunu zadı götürəcəm. Bax indi. Oy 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 oy. Gəl amıq. Gəl bura. Aha. Escucho, adelante. Dime que ya encontraste algo. Todo despejado. Don't lose that knife, hermano. Bıçağı itirmə, deyir hermano. İtirmərəm, heç itirərəm mi heç? Bu bayaqki yerdir, bıçaq olan yer. Striptiz görsənən yer, daha çox göstərilən yer. Saniyə söhbəti oldu, gördünüz. Hardan? Hardan? Şeyləmək istəmirəm. Qoy öldürsünlər, stealth-a keçim. Görüm haraya qədər gedə bilirəm belə stealth-siz. Oh, kimsə drabaşla qoyur, özə pis qoyur. Oha. Qəşəng, başqa? Propus qordadır, orada öldürməliyəm deyir. Bu da belə. Sox çivə, o, bunu götürəcəm. Qəşək! Qəşək, bacardım deyir, əlasın. Kartı götür.
soap. Get to the elevators now. Soap de lifte git. Lift hardaydı amıq. Link up at the elevators, Miles. Bo, nə qədəm sizə? Çoxdular, ye. Aha, stealth-ı itirmişəm, yoxsa yox? Görünür ki, itirməmişəm. Qəşəng, itirməmişəmsə əla. Adam ardaydı burada. Aha, oralarda bir yerdə. Alejandro. Don Diego. Roger that. Diego'nu tap deyir. Diego'nu bilirəm yerini gözlə. Pavordad. Necə eləyim bunu? Bu da belə. Bu da belə. Bu da belə. Alejandro. Diego is dead. Diego ölübdü. Ölüsü nombre 10 görmək istəyir. Zad zırpırt. Burada nəsə götürə bilirəm. Ha, bıçaqdan götürə bilirəm bir dənə də. Oy da gördülər amıqlar. Nəysə, vəsio alınmadı. Asan yoldan alınmadı, ona görə çətin yoldan gedirik. Gözlə. Nasıl stealth-dan alınmadı? Nə eləyək? Laxman subla oynayaq. Oha. Qəşək. Kimdə o ürəklə qranat atan? Şey orada deyə lift tap şey gördüm. Oh, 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 oh. Oh. Qapı bağlıdır qəşəyi. Bunu bağlayan atasına rəhmət. Və öldüm. Neyse, yaxşı, gedək. Ev yox. Mən bunu stealth-la keçməliyəm və telefon zəng eləyəndə söndürməliyəm. You're a brave man using an unsuppressed weapon in this place. Heads up, they found a body. Bu nə tərk deyir bax. Öldürün məni. Gözlə, gözlə, gözlə. Gözlə, gözlə. Mən telefonu nə tərk söndürüm. Mənə o maraqlıdır bu dəqiqə. Mənə telefonu bu dəqiqə söndürmək çox maraqlıdır. Aha, telefon söndürmək olmur. Onda belə çıxır ki, başqa yol yox da. Ama öyle çıxır ki, yox. Ona görə belə gedək, daha stealth-a getmirik. Bizdə hər yerdə axrana var. Ama nə varıq? Gəldiyimiz yolla qayıdaq. Kırı şey yol buradandır deyir ardansa. Söyüb eləyirlər mən oradan, ama eyb yox. Giftardaydı, ha burada. Gel getdik, gel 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 Alejandro gel. Gel amıq gel. Vəsə başlayırıq. Bu hər şey irma. Sin nomre şəhəri çoxdan tutub. Onu cinlərinə verdi, amma biz onu qaytaracağıq. Ay da, Valerian öldürməliyik, hə?
Qabaqda axırana postunu yoxla. Hara gedirik? Qır. Ese pedazo de mierda que buscábamos. Aha, bu nə bu vurmuşdu da, vəbşim bildiz nə bədənə. Niyə qırılmadı? Sneak commissar. Time to get PID on ese nombre. Ha, nə arım? Zmeykan işte. Yılan. Jefe, debemos movernos. Post getməliyik. Post budu. Son nombre budu. Söz vermirəm ki, mənim adamlarım sifarişi çatdıracaq. Sin nombre getməliyik. Sin nombre qızıymış. Gedək deyir. No fucking way. O içinə pox deyir. Valeria, o sin nombre odur, el sin nombre. Valeria, sən əminsən Elmano? Ha. Getməliyik. Sin nombre qadınıymış. Girilik, hazırsan? Hazır, Ghost, hazır. Sağ götürür onu. Nax bax. Oy, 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 oy. Ay, ay, öldüm. Hala granata, hala granata, granata. Mən hara gizlənim o granatın əlindən orada? Xiyarsız bu balaca fəzada granat atarlar. Ha, raketlər tapmaq üçün Elsin nömrə sağ salama. Ha, bilmədim onu da öldürdüm. Aha, gülləsinə bax bunu. Biraz da yavaş doldur gülləni. Gör nə olur axırı. İmkan vermə qaçsın deyir. Vso. Qəşək. Tutduq. Elsin nömrə. Sizin üçün Valeria. Gizlənirdin ha üzdə. Gizlənirdin. Mənim əskərlərim adamlarım hər yerdə idi. Qəşək. Biz də həmçinin. Getdik. Kölgələr deməli xüsusi təyinatlı Amerikan əskərlərdir. Tanışdılar bunlar. Alejandro ilə tanışdılar. Hermana nə olub? Gecə bacımdır. Ya mən onu tanıyıram. Ya sevgilisidir, nə bilim. Ailəsinin üzvüdür. Valeria, mən onu tanıyıram deyir. Dedim də tanıyırlar bir-birlərini. Otur görüm. Siz hardan tanıyırsınız bir-birinizi? Tanıyır çox çəz. Ha, bizim əlaqəmiz, bizim sözlərimiz. Rədd ol az, sən qancıq. Ey Alejandro, sakitləş, sakitləş. Sus, sus, vso. Hardan tanıyırsınız bir-birinizi? Vamos. De görüm onlara. Mən əmrlərə tabi deyiləm. Allah Salmas'daki itlər belə mənə heç sürmür. Mirasla. Biz bir yerdə işləyirdik. O köhnə əskərdir. Vuruşurduq. Eyni qrupun başqa takımlarında. Los Vaqueros idi, nə sən deyir, vəhşi idin. Mənim əskərlərim çox möhtəşəm idi. La Aranyin oğluna hücumdan əvvəl. Makuerda, nə daha da dildən danışırsınız? Qışa qız deyir. Aaa, xəyanətkar çıxdılar bunlar, ona görə... Aaa, sən onu öldürdün. Nəysə, kimisə öldürdülər ki. Aha, özümə güc vakumu yaratdım və özüm tutdum onu. Bizə Las Almasa lazım idi. Las Almasa əskərlər lazım idi. Sikaros yox. Sikaros nədə la? Və sən müharibə... ordunu biabır edirsiniz. Yutus Hermanos, nə? Nə dildə danışırsınız? Nə üçündür sənə bu? Sən də görüm. Sən axısan kontraktla işləyən sənə pulun. Rəqabət anlayışı sənə məlumdur.
Sen narkotik alışveriş eləyən teröristlerden gizlenen teröristin babşam. Terörist deyir, biz nesip güzlendirir. Ne danışır bana? Soğuk çivələ deyir babşam. Alejandro, başını götün içindən çıxır. Ne? Siz orada terrorla dalaştığınız müddətsə bizim narkotik satanlarla deyir çox da əlaqəniz yoxdur, işiniz yoxdur. Ama teröristi tapmaq üçün, raket tapmaq üçün mən lazımam sizə. Ölümlərin qarşısını almaq üçün. Ama heç nəyi dəyişmir. Mənsiz deyil, deyir. Bu heç nəyi dəyişmir, deyir. Pox, bled. Bircə onlar razılaşmalar eləməyin. O sizə soxacaq. Nə aldadacaq yəni. Al, o qədər tez-tez danışırlar ki, baş verir ki, indi sənin növbəni danışmaq. Mənə raketlər lazımdır, mənə hədəflər lazımdır və Həsən lazımdır. 10 saniyə verirəm ki, mənim və döyüş əsgərlər arasında fərqi görmək üçün. Biləsən sonra deyir. Mən hədəfləri bilmirəm, mən kuryerə malı çatdırıram. Amma deyə bilərəm raketlər ardadır. Qaydanda deyəcəm Həsən ardadır. Onun əvəzinə siz məni bıraxasınız və Las Almasdan rədd edəcəksiniz. Mergen Lara ya nə deyir bu? Yaxşı. Aa, vəsə razılaşmaya getdilər sırası. Sən isə hələ ki burada otur deyir. Razılaşdılar qızla tez bazar. Aha, Meksikan körfəzində, orada Meksika körfəzində nə bir toska var, deyir oradadır. Platform çoxdan işləyir, kartel üçün deyir xüsusi dayanacaq məntəqəsi kimi 500 metrdə onun yanında gəmi var. Böyük bir konteyner var orada deyir, görənlər deyib. Konteyner deyirlər yuxarıdadır, biz elə düşünürük ki raket oradadır. Vargas Shadow Company gedəcək 3 yerdən, aha, ikisi ora, biri ora, Ghost olacaq orada. Soap, Graves, Alejandro olacaq onda bir yerdə, raketi zərərləşdirəcəklər. Nəysə, hamısını məhv edeyim. Nə təhlükə var, hamısını Petsin odun qoyun. O qədər tez-tez danışırlar ki, çatdıramıram bəzən, qatıq-qatıq şeylər çıxır. No, siz mənə başa düşürsünüz də yəqin ki, əsas. Həm də ki, sizə onun əsas temaları izah edirəm. Deməli, bu bölümdə burada bitir. Mən sizlə sağollaşıram. Növbəti bölümdə Dviz-Miviz davam eləyir. Raketi zərərləşdirməliyik. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games. PlayStation oyunları ala biləcəyiniz online mağaza. Həm sərfəli, həm əsas da zəmanətli. Və istədiyiniz üsulla ödəmək olur. Yəni, ödəniş üsullarının arasında bir dənə böyrəyini çıxar qoy stolun üstünə ödənişi yoxdur. Da. Qalan hər şey var. Özünüz keçib sınaya bilərsiniz, yoxlaya bilərsiniz kraldgames.az. Sağ olun, növbəti videolarda görüşənədək.